Orxan birinci oyunun idi da, belə götürək. Həyəcan hiss eləmədin hamısın? Həyəcan biraz var, çünki mən birinci oyundan da, 3 yaşımda birinci oyundan həyəcan var idi biraz. Ama ki, biz həyəcan bombaya çıkmışdıq. Onu da ki, oynadıq, normal oynadıq, momentlərdə istifadə eləmədik. Nəticədə birbiri tapdıq. Yəni, o qolu bıraxanda biraz təəssüflənmədin, haradasa? Təəssüflənim ki, yəni, yarısı da təəssüflənim bizdir. Burası da oyun tapdıq, hər bıraqları başlayacaq, hər bıraqları top bıraxır. İnşallah qabaqdakı oyunlarda özümüz göstərməliyik, qabaqdakı oyunları qalmayacaq. Xəzər Lənkəran, yəni bu hesab bir-bir, səncə, belə deyək, hesabı uyğun, yəni oyuna nəticəsinə uyğun. Nəticəsində biz qalıba qazanmağa gəlmişik, yəni ki, hamı da gördük ki, qaladan baxanlar da gördük ki, biz güclü oynadı və qalıb. Amma birinci qol bizi bıraxdıq, ikinci hissədə bərabərləşdi hesabı, amma mən belə fikirləşirəm ki, biz oynamalı idi. Lakin 3-1 zəl bərabərləşdi. Bəs bir qapıçı kimi, hədəfin nədir, yəni məqsədin nədir, əsas qeydirmək? Hədəfim birinci Xəzər Lənkəranla uğurla qazandırmaqdır, uğur qazanmaqdır. İkincidə inşallah Avropada, ki istəyirəm ki, Avropada olayım, Allah'ın kəməkdir. Birinci Azərbaycanda özünü sürdürəm, göstərəm ki, inşallah Avropada. Belə deyək, qapıda Kamran Ağayevin yoxluğunu unutdura biləcəksən? İnşallah mən də bunu tutarsam, çünki Kamran çox əziz çəkir Azərbaycan üçün. Mən də istədim, iki qapı çəkərək, inşallah Kamran oturmaya çalışacaq Azərbaycanda çəkirəm.